Unudulmayan 6 il. Tarixdə bir çox hadisələr olub ki, öz zamanlarında onlara hüquqi baxımdan doğru qiymət verilməyib. Çünki həmin dönəmlərdə qanunları qoruyub riayət edən vicdanlı insanlar tapılmayıb. Tarix səhifəsinə həkk olunan 26 noyabr qanlı Nardaran faciəsi də bu qəbildəndir. Həmin vaxt kimlərinsə sifarişi əsasında törədilən hadisə nə qədər ağır və dəhşətli olsa da əməllərin çirkinliyi özləri kimi aşkar idi. Sübutlar və məntiq əsasında haqq-ədalət açıq şəkildə bəlli olsa da, lakin həmin vaxtdan indiyə qədər həqiqətlər inkar edilib. Bugünə kimi tükürpədici hadisələrin şahidi olan bizlər əminik ki, bir gün geç də olsa haqq və ədalət öz yerini tapacaq. Bizi həbs edənlər çox yaxşı bilirlər ki, Talib Ağızadə və onunla həmfikir olanlar nə cinayətkar, nə də ki, Nardaran cəmatı silahlı birləşmələr yaradan teröristlər idi. Bu, bizləri günahsız yerə həbs edənlərin və istintak aparanların ara sıra söylədiyi uydurmalar idi. Onların dərdi yalnız buydu ki, Talib Ağızadə həqiqətlər deyir. Nardaran hadisəsinin ilk sifarişli olduğunu aşkara çıxaran başqa bir nüans budur ki, bu hadisələrin pərdə arxasında olan səbəbkarlar əllərindəki medianın gücü ilə Nardaran cəmatından div, xoxan düzəltdilər. Ən böyük yanlışlarından biri elə bu idi ki, media sayəsində Müsəlman Birliyi hərəkatını və Nardaran cəmatının dindar kəsimini hələ hadisə baş verməmişdən 20 gün əvvəl ən ağır ittihamlarla mühakimə etdilər. Keçirəcəkləri iyrənc əməliyyata görə sadə, ictimai-siyasi məsələlərdən kənar insanların şuurunda özlərinə qarşı bu vasitə ilə inam yaratmağa çalışdılar. 20 gün sonra isə iyrənc əməliyyatı həyata keçirdilər. Bu hadisələrin baş vermə səbəbi demək olar ki, hər bir Azərbaycanlıya məlumdur. Həmin gün Həzrəti Hüseynin əzal məclisində yığışan insanlar namaz qıldıqları zaman güllə atəşinə tutuldu, qanlar döküldü. 300-ə yaxın insan şərlənib həbs olunaraq doğmalarından ayrı salınıb soyuq divarlar arasına məhkum edildi. Haqqı dillə gətirməsinlər deyə hər fürsətdə ağır işgəncələr məruz qoyuldu. Hadisələrdən 6 il ötsə də bu qanun faciənin şahidi olan kəslər üçün hər şey dünənki kimi təzədir. Nə deyək? Bu həm cəmiyyətin, həm də bu cəmiyyətdə zülmə məruz qalanların bizlərin ağır imtihanı idi. Nardaran hadisələri zamanı 2 polis, 4 dindar qardaşımız şəhid edildi. Onların həyatlarına qəfil və amansız formada son qoyuldu. Qanları torpağa qarışdı. Düzdür. Onlar Allah tərəfindən talelərinə şəhidlik yazılmış kəslər oldu. Lakin heç şübhəsiz hesab günü zülm əhlindən, böhtan atan kəslərdən haqlarını istəyəcəklər. Sonda bunu da qeyd edim. Dövlətinə, dininə və dindarlara qarşı çıxan bilsinlər ki, dəyərlərin azadlığı bizim azadlığımızdan qat-qat önəmlidir. Sizlər doğru yolda olan, haqqı deyənlərə qarşı nə qədər çıxsaz da dövlətini, milli məfkurəsini və dini dəyərlərini unutmayan vicdanlı kəslər bu yolun yolcularını ehtiramla yad edəcəklər. Bunu da bilin ki, dövlətin milli mənəvi, dini dəyərlərini qoruyub yaşadanlardan qorxmaq lazım deyil. Cəmiyyətdə mənəviyyatsızlığı yaymaq üçün dövlətin milli və dini dəyərlərinə qarşı çıxanlardan qorxmaq lazımdır. Əminəm ki, bir gün ədalət öz yerini tapacaq.
Bu qanlı hadisənin əsas səbəbkarları ahirətdən öncə dünya məhkəməsində mühakimə olunacaqlar. Abbas Hüseyn.